Hamıya salamlar dostlar, ben Selim, kanalıma hoş geldiniz. Bugün sizinle yeni bir videoya daha beraberim. Bu videomuz BTS yaranlarına, ARMY'lere daha doğrusu belə demək var, ARMY'lere həsr olunmuş bir videodur. Uzun müddətdə video çəkmirəm, artıq dilim dolaşır kamera qarşısında. Nəysə, deməli bu videoda nə reaksiya bildirəcəm? BTS'in bu günləri 18 may tarixində çıxmış yeni videosuna reaksiya bildirəcəm. Hansı ki bu videonun, bu klipin adı Fake Love'dır. Oh my god falan. Fake Love'dır, Fake Love'a reaksiya bildirəcəm. Və sözü çox uzatmaq istəmirəm. Keçək klipə və daha sonra danışarıq klip haqqında. Bu arada ilk dəfə izlədiyimi söyləməyimə ehtiyac yoxdur hər halda. Və bu günləri bu klip çıxandan sonra mənə Instagramda xəbər verən ARMY'lərə çox təşəkkür edirəm. Və bu videonu çəkmək üçün mənə daim motivasiya edən ARMY'lərə bir daha təşəkkür edirəm. Və mənə hər mövzuda motivasiya edən ARMY'lərə bir daha təşəkkür edirəm. Və mənim BTS Extra Reaksiya videomuda olduqca gözəl rəylər yazan ARMY'lərə bir daha da təşəkkür edirəm, neçəncə oldu, artıq siz sayın. Keçək videoya. Okey. Biraz fotonu alalım. Oy. Böyük bir söz deyəcəm. Bu insanların giyimləri ilə, qrimləri ilə Hollywood ulduzlarına bərabər və hətta bəncə bir çoxunu qabaqlayırlar, bir çoxunu qabaqlayırlar. Ambiyans superdir, işıqlar... Geyimlərin möhtəşəmliyi. Bəmirmi? Söz tapa bilmirəm. Bir anlıq məndə durğunluq oldu. Şəkillərini görmüşdüm İnstagramda. Şəkillərini paylaşırdılar insanlar. Bu arada yaraşıqlıqlar sözü deyəmirəm, yaraşıqlıqları da qrimləri ilə taclanmış bir şəkilləri. Wow, bambiyan süperdi, bambiyan. Mavili tonlar. Bir dənə şeylərə fikir verin, tonlara fikir verin sadəcə. Məkanlardan əlavə tonlara fikir verin. Mavi ton, sonra daha tünd tonlar. Nə bilmə, mən də rejissor falan deyirəm klipin çəkiliş haqqını belə durub sizə iri-iri sözlər deyə bilmərəm, amma ki, məni belə, adi bir izləyicini belə... Snickerslərdir lan? Snickers sponsorda da olur, ha? Vah, Snickerslərdir! Snickers kimi belə... Böyük bir firma gələ sponsor olsa... Əslində, istəməzdim mən belə bir... Məhsul görüm videoda, amma ki, əyvə yox. Wow. Bir anlıq bitti sandım. Bir anlıq bitti sandım. Abi, həyatımda mən belə qrimlə yaşamaq istəyirəm. Belə giyinib həyatımı keçirmək istəyirəm, insanların mənə qəribə baxmağını istəmirəm. Bu klip olan dünyaya ışınlanmaq falan, nə bilmək?
Heyecanlandım bir anda. Bu giriş neredeyse ben de armi olacağım. Hala da armiyonun anısına da evlendim bizi. Yani bir tane DNA'nı çok beğenmiştim, ona dinliyor diyorum. Kareografya. Wow, wow, wow. Bir daha ama bu sefer arkasında. Hazırda bir neçe saat sonrasındaki Selim'de sizinle danışan ve istedim ki ilk reaksiyayla birlikte benim daha sonraki reaksiyamı da daha sonraki fikrimi değiştirseniz fikrim değişti mi değişmedi mi? Çünkü söylediğim gibi videoda da nöbeti kadarlarda göreceksiniz ki ilk defa dinlediğim musikinin ben o kadar çatmadığını söyleyeyim ama hazırda bir eşk yaşayacağım, bir sevgi yaşayacağım musikine. Musikini çok beğendim. Ne diyeyim, ne diyebilirim? Özümü hepim çatmır ki ben buna neyse diyeyim de yani o seviyede hissederim. Süper. Süper, süper. Bu ne bileyim her kliplerine bakanda terlerim. Her kliplerine bakanda ben de bunlara karşı, BTS grubuna karşı daha da büyük bir seviye yaranır. Daha da arime olmak yolunda ilerleyerim bence. Çünkü ben biraz böyle klipe bakanda her detayına çalışıyorum fikir veririm. Yani ki tekçe mekanlar yok, tekçe giyimler yok, tekçe kareografya yok. Hamısına birlikte, plus da tabii ki musiki de, musikisiz, musikinin pis olduğu bir klip tabii ki de yani yakışı bir klip ortaya çıkabilmez ama buradaki, bu klipteki her şeyin maksimum derecede yakışısı, maksimum, en maksimuma, nece diyeyim mi, çatırlar bence. Çünkü süperdi, ortamlar süperdi, mekanlar süperdi. Bilinir ki çok profesyonel insanlarla çalışırlar bu şahslar. Ne diyebilirim yani ki Billboard'daki çıkışlarını dört gözle gözleyeceğim. Yani bu kaçış sahnesi, burada istifade olunan efektler, hatta bugünün ne bileyim ben kliplerinde görmeye öğreşmediğimiz kliplerde, ayrıca Hollywood kliplerinde görmeye öğreşmediğim efektleri gördüm ben burada halihazırda. Bu klipe çatabilecek, halihazırda yeni çıkan klipler arasında bu klipe çatabilecek bir klibi yazın altı eğer bilirsin. Benim aklıma gelmiyor çünkü çok yakından da izleyirim, çok yakından da takip edirim Türkler demişken bu klip sektörünün yeni çıkanları falan ve benim aklıma gelmiyor. Son dövrde izlediğim en yaxşı altını kırmızı kalemle cıza cıza deyirəm ki en yaxşı klipdir. Mahnıya da sözü ola bilmez. Mahnı mənə biraz geç çatır düzüm. Yani ki mən bir iki dəfə də dinləməliyəm. Mən ilk dəfə də mahnı haqqında nə bilməyəm deyəm mənim burası belə burası belə. Amma ki qulağa oturumlu bir mahnıdır. Artıq o negarət hissəsi mənim ağlımda qaldı. Qulağa oturumlu bir mahnıdır. Nə bilim, uğurlar olsun bu insanlara, bu şəxslərə uğurlar olsun BTS qrupuna. Doğrudan da buna layiqdirlər. Çünki görünür ki, yəni ki öz üzərlərində işləyiblər və öz bunun da bəhrəsini görəcəklərinə inanıram, əminəm. Billboard'da da uğurlar bu şəxslərə.
diləyirəm. Sözü çox uzatmaq istəmirəm. Əgər kanalıma yenisinizsə, kanalıma abunə ola bilərsiniz. Videonu bəyəndinizsə və videoya dəstək olmaq istəyirsinizsə, videoya like qoya bilərsiniz və altdan şərh yaza bilərsiniz videoya. Gəlin belə bir şey deyək. Alta şərh olaraq BTS-in ən sevdiyiniz mahnısını yazın, ən sevdiyiniz klipini yazın. Bir sonraki videoda görüşmək üzrə deməmişdən əvvəl kanalıma təbii ki, abunə olmanı da unutmayın. Və bildirimlər açsanız, növbəti videolardan da sizə xəbərdarlıq gələr. Və bunu söyləyim, çox qısa bir sözlə demək istəyirəm ki, çox yaxından kanala bir illik, bəlkə də ondan biraz da uzun bir ara verəcəm. Bunu bir sonraki videoda açıqlayacağım və böyük ehtimal o da kanalın ara verməmişdən əvvəlki son videosu olacaq. Bunu da istədim belə bir qısa teaserını deyim burada. Nəysə, hələlik bir sonraki videoda görüşmək üzrə. Köhnə cins qutqalarımızın necə yəni bir sezonda heç olmasa giyinmək üçün necə yeniləyə bilərik, hansı toxunuşlar edə bilərik.